Martın sonuna qədər daha 100 nəfərin Zəngilanın Ağalı kəndinə köçürülməsi planlaşdırılır. Bu barədə Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Zəngilan rayonunda prezidentin xüsusi nümayəndəsi Vahid Acıyev şəhərlərin və kənd yerlərinin inkişafına innovativ yanaşma, ağıllı şəhər və kəndlər mövzusunda keçirilən beynəlxalq konfransda məlumat verib. Prezidentin nümayəndəsi Zəngilanda yeni yaşayış məntəqələrinin tikintisi məsələsinə də toxunub. Sara Michael, hörmətli tədbir iştirakçıları. Zəngilan, Cəbrayıl və Qubadlı üzərində deməli, digər kəndlərin layihələndirmə işləri artıq başlanılıb. Onların konsept dizaynı artıq hazırdır. Bəzilərin hazırdır, bəziləri təqdim olunur və bəzi deməli layihələrin artıq layihələndirmə işləri həyata keçirilir və planlaşdıran odur ki, inşallah gələn il deməli ortalarında ondan da tez həmin kəndlərin tikintisini artıq başlanacaqdır. Bildiyiniz kimi şəhər Zəngilan şəhərdə də deməli yaşayış məhəlləsinin təməl qoyulması artıq qoyulmuşdur və onun layihələndirmə işləri yekunlaşır və onun tikintisini də inşallah gələn illəri planlaşdırılır.